Ölkəmizdə ürək köçürülməsi üçün hər şərait mövcuddur, lakin bəzi cihazlar var ki, təəssüf ki, çox bahadır. Düşünürəm ki, əsas hədəfimiz bu cihazların mövcudluğu və düzgün istifadəsidir. Bu sözləri Səhiyyə televiziyasında xüsusi buraxılışın qonağı olan Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Ülvi Mirzəyev deyib. Cihazların mövcudluğu və doğru istifadəsi və burada ən önəmlisi sui-istifadədən qaçınılması. Çünki sui-istifadə məsələsini biz əvvəldən həll eləyə bilsək, onun istifadəsi də daha asan olacaq. Məsələn, ikinci bir məsələ yüksək təzyiqli xəstələrdə renal denervasiya proseduridir, hansı ki, rezistent xəstə qrupumuz var, inadkar təzyiq olan xəstə qrupu var, hansında ki, heç bir dərman və yaxud həyat tərzi dəyişikliyi kömək etmir. Onlarda xüsusi bir müdaxilə ilə böyrək damarının ətrafındakı sinirlərin ləvği ilə arterial təzyiqə daha yaxşı nəzarət əldə etmək mümkün olur. O sistem əslində mövcuddur. Şəxsən mən də ondan məşğul oluram və o pasientlərin əməliyyatlarını, müdaxiləsini edirəm. Amma o texnologiyanın geniş mövcudluğu Azərbaycanda yayılması, Azərbaycanın hər yerində istifadə olunması və mümkünsə, yenə deyirəm, xüsusi seçilmiş xəstə qrupunda onun icbari tibbi sığorta tərəfindən qarşılanması ki, hər bir vətəndaşımız üçün əl çatan olsun. Bu cür texnologiyalar var. Ürək köçürülməsi məsələsi əslində onun üçün bizim ölkəmizdə hər şeyimiz var, cərrahlarımız var, o xəstələr nəzarət edəcək başqa həkimlərimiz var, reanimasiya komandalarımız var, kardioloqlarımız var. Həmçinin kardioloq bildirib ki, bu texnologiyalar Azərbaycanın istənilən bölgəsində, hətta mümkünsə xüsusi seçilmiş xəstə qruplarına icbari tibbi sığorta ilə qarşılanmalıdır ki, hər bir vətəndaşımız üçün əl çatan olsun. Parkinson xəstəliyinin genetik səbəbi aşkar olub. Florida Dövlət Universitetinin Amerikalı nevroloqları Parkinson xəstəliyinə səbəb olan genetik mutasiyanı aşkar ediblər. Tədqiqat The Lancet Neurology elmi jurnalında dərc olunub. Parkinson xəstəliyi davamlı olaraq irəliyən neurodegenerativ hərəkət pozuntusudur. O, hərəkətsizliyə və demensiyaya səbəb olur. İnsanın fəaliyyət qabiliyyətini tədricən pozur. Hazırda bu diaqnozun müalicəsi yoxdur, lakin onun gedişatını yavaşlatmaq mümkündür. Alimlərin fikrincə, bugün 92-dən çox DNT bölməsi məlumdur ki, onlarda potensial olaraq xəstəliklə əlaqəli 350-yə yaxın gen var. Bununla belə, bu genlərin hər birinin ayrı-ayrılıqda öyrənilməsi əhəmiyyətli nəticələr vermir. Çünki onların Parkinson xəstəliyinin inkişafına fərdi töhfəsi minimaldır. Komanda yeni analiz metodlarından istifadə edərək RAB32, SER71, ARG adlı gendə yeni genetik mutasiya müəyyən edib. O, Kanada, Fransa, Almaniya, İtaliya, Polşa, Türkiyə, Tunis, Amerika Birləşmiş Ştatları və Böyük Britaniyada daxil olmaqla dünyada 13 insanda aşkar olunub. Tədqiqatçıların müəyyən etdiyi hər bir yeni gen Parkinson xəstəliyini proqnozlaşdırmaq və qarşısına almaq qabiliyyətini əhəmiyyətli dərəcədə təkmilləşdirə bilər. (2023) ilin may ayında bir qrup gənc tənhalıq eksperimenti keçirməyə qərar verib. Yalnızlığın aradan qaldırılmasına yönəlmiş tədqiqatlar arasında Avropa, Cənubi Amerika və Okeaniyadakı 6 ölkədə müxtəlif sosial və iqtisadi qruplardan mindən çox iştirakçını cəlb edib. Araşdırma dərin əlaqələrin yarana biləcəyi bir mühit yaratmağa çalışıb. Tədqiqat üçün Avropa İttifaqından 5 milyon avro və Avstraliyanın Milli Sağlamlıq və Tibbi Tədqiqatlar Şurasından 400 min dollar maliyyələşdirilib. Bu sərmayələr siyasətçilərin və səhiyyə işçilərinin təkliyi şəxsi mübarizə kimi deyil, ictimai sağlamlıq böhranı kimi həll etmək üçün daha geniş təkanlar verib. Tənhalıq və sosial təcrid pis sağlamlıq və erkən ölümlə əlaqəlidir. Yay ayında Amerika Birləşmiş Ştatları, Yaponiya, Mərakeş, İsveç, Keniya və Çili hökumətlərinin birgə bəyanatında deyilib ki, uzun müddətli sosial əlaqənin gücü tibbdə və siyasətin qurulmasında diqqətdən kənarda qalıb və qiymətləndirilməyib. Keçən ilin payızında Ümumdünya Səhiyyə Təşkilatı sosial əlaqəni yaxşılaşdırmaq üçün müxtəlif müdaxilələrə dair sübutları təhlil etmək üçün komissiya yaradıb.
Mütəxəssislər yüzlərlə xəstədə dünyada ilk melanoma əleyhinə fərdiləşdirilmiş mRNT xərçəng peyvəndini sınaqdan keçirməyə başladı. Melanoma dünyada hər il təxminən 132 min insanda aşkar olunur və yüksək həyati təhlükə yaradır. Hal-hazırda cərrahiyyə əsas müalicəsidir, baxmayaraq ki, bəzən radioterapiya, dərmanlar və kimyoterapiyada istifadə olunur. İndi ekspertlər hər bir xəstə üçün xüsusi hazırlanmış və xəstəliyin təkrarlanmasının qarşısını almaq üçün bədənlərdən xərçəng hüceyrələri ovlamağı əmr edən yeni vaksin sınaqdan keçirirlər. İkinci sınaq uğurla tamamlanıb, peyvəndlərin melanoma xəstələrində xərçəngin təkrarlama riskini kəskin şəkildə azaltdığı sübut edilib. İndi isə yekun üçüncü mərhələyə start verilib. İnsanların gecə infarkt keçirməsi ilə bağlı araşdırma aparılıb, səbəblər açıqlanıb. Bununla bağlı Baku City Hospitalın kardioloqu Validə Ağayeva danışıb. Həkim bildirib ki, bədənimizdə 5 və 7 litr arasında qan var və bunun bir qismi sudur. Həddindən artıq su itirildiyi zaman qan tündləşir. Bu hal yay istisində və gecə saatlarında daha çox baş verir. Bildiyiniz kimi, infarkt daha çox səhər saatlarında baş verir. Statistikaya görə səhər saat 6-dan 9-a kimi daha çox infarkt qeydə alınır. Bunun bir neçə səbəbi var. Normada gecələr insanlarda ürək döyüntülərin sayı azalır, təzyiq enir, qanın sürəti azalır, maddələr mübadiləsi yavaşlayır. Səhər saatlarında bütün bu proseslər fəallaşır. Təzyiq qalxır, ürək döyüntülərin sayı artır, qan dövranı sürətlənir, qan laxtalanır. Bu proseslər infarkta səbəb olur. Həmçinin mütəxəssis bu halların qarşısını almaq üçün gecə yatmamışdan əvvəl 1-2 stəkan su içməyi tövsiyə edir. Bundan əlavə araşdırmalar göstərir ki, gün ərzində suyu düzgün qəbul edən insanların infarkt riski azalır. Bədəninizdə suyun düzgün qəbul edilib-edilməməyini bilmək üçünsə, sidiyinizin rənginə baxmağınız kifayətdir. Əgər sidik tünddürsə, deməli, daha çox su içməyə ehtiyac var. Milçəkdən çörək bişirməyə başlanıb. Bu barədə Rusiyanın Skolkovo İnnovasiya Mərkəzinin Zen platformasındakı kanalında məlumat verilib. Layihəni Arxangelsk vilayətindəki müəssisədə Qara Əsgər milçəkləri yetişdirən biolaboratoriya şirkəti həyata keçirir. Şirkət yağsız həşəratlardan tərkibində zülal miqdarı çox olan çörək hazırlamağı öyrənib. Araşdırma nəticəsində məlum olub ki, belə çörəklər daha uzun müddət saxlanılır və çörək kəsilməsə 5-7 gün xarab olur. Həmçinin qeyd olunur ki, unun hər kiloqramına 1-2 qram həşərat zülalı əlavə olunarsa, maya və mayasız xəmirin yetişmə prosesi 2 dəfə tez baş verir. Şirkət hesab edir ki, milçəyə qarşı insanlarda əks fikir olduğundan bu cür çörəklərə ilk vaxtlarda tələb olmaya bilər. Amma davamlı və inandırıcı izahlarla insanlarda belə çörəklərin normal və hətta faydalı olduğuna dair inam yaranacaq. Səhiyyə sahəsində sensasiya, bu COVID-19 peyvəndi qan laxtalanmasına və ölümə səbəb ola bilir. AstraZeneca nümayəndələri məhkəmədə etiraf edib. İngilis və İsveçlərin ortaq əczaçılıq firması etiraf edib ki, COVID-19 peyvəndi nadir, lakin ölümcül qan laxtalanmasına səbəb olur. Bu nəhəng əczaçılıq şirkəti ağır xəstənin və inyeksiya nəticəsində dünyasını dəyişənlərin yaxınları tərəfindən açılmış məhkəmə iddiaları ilə üzləşib. Şirkət etiraf edib ki, onların istehsal etdiyi peyvənd xəstələrdə qan laxtalanmasına, həmçinin trombositlərin aşağı düşməsinə səbəb ola bilir ki, bu da bəzi hallarda sağlamlığa ziyan vura və hətta öldürə bilər. Hazırda London Ali Məhkəməsində ümumi məbləği təxminən 125 milyon dollar olan 51 məhkəmə işi gedir. İddiaçılardan biri IT mühəndisi və 2021-ci ilin aprelində peyvəndi aldıqdan sonra qan laxtalanması nəticəsində beyin zədəsi alan iki uşaq adası James Scott-dur. Qeyd edək ki, AstraZeneca COVID-19 peyvəndi ilk dəfə 2020-ci ilin dekabrında təcili istifadə üçün təsdiqlənib. Britaniya Əczaçılıq Xidməti tərəfindən tərtib edilən məlumatlara görə, koronavirus pandemiyası zamanı ölkədə AstraZeneca peyvəndi tətbiq edən 50 milyon dozadan 81 nəfəri qan laxtalanması səbəbindən həyatını itirib. İnsanların toyda zəhərlənməsinə səbəb 95% hallarda şəxsi gigiyena qaydalarına əməl edilməməsidir. Bu sözləri Baku City Hospitalın gastroenteroloqu Türkan Aliyarva deyib. Həkim bildirib ki, ola bilər məhsul təhlükəsizlik göstəricilərinə uyğun olaraq hazırlanıb, amma ictimai iaşə obyektlərində işləyən insanların səhlənkarlığı nəticəsində zəhərlənmələr baş verir.
Bütün hallarda, xüsusilə toy məclislərində, restoranlarda, kafelərdə, yas mərasimlərində qidalar hazırlanarkən əllərdə, əşyalarda olan ziyanlı mikroorqanizmlər qidaya düşür və həmin qida isti mühitdə saxlanıldığı zaman bakteriyalar qidalanıb çoxalır. Nəticədə toksinləri, yəni daxilində saxladığı zərərli maddəni qidalara buraxır. Həmin yeməkləri yeyən insanlarda da zəhərlənmə müşahidə edilir. Bunun üçün şəxsi gigiyena ilə yanaşı mikrobların qidaya keçməməsi üçün də tədbirlər görülməlidir. Həkim vurğulayıb ki, zəhərlənmənin qarşısını almaq üçün İkinci vacib məqam bişirilmiş qidanın saxlanma temperaturuna düzgün əməl etməkdir. Zəhərlənmələrin bir başqa məqamı isə ictimai yaşayış obyektləri üçün kustar üsulla sərinləşdirici və spirtli içkilər hazırlanmasıdır. Bunların da qarşısı alınmalıdır, deyə həkim bildirib. Hal-hazırda Azərbaycanda tək-tək hallarda vərəm qeydə alınır. Bu da sosial xəstəlik olduğundan tam nəzarət altında saxlamaq mümkün deyil. Bu sözləri Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva deyib. Səhiyyə rəsmisi koronavirus infeksiyasına yoluxmanın demək olar ki, yox səviyyəsində olmağına diqqət çəkib. Afaq Əliyeva gün ərzində maksimum 10-15 yoluxma hadisəsi qeydə alındığını vurğulayıb. Gigiyena və Epidemiologiya Mərkəzinin rəsmisi digər xüsusi təhlükəli yoluxucu xəstəlik Xəstəliklərdən danışarkən bildirib ki, bu günə qədər peyvənd olunan körpələr arasında hepatit B virusuna rast gəlinməyib. Varikozdan əziyyət çəkənlərdə babasil ola bilərmi? Tibb üzrə fəlsəfə doktoru, cərrah-proktoloq Pərvanə Aydınova cavablayır. Varikoz və babasil kimi xəstəliklərin fərqinə baxmayaraq aparılan araşdırmalara əsasən onların bir çox ümumi cəhətləri aşkar edilib. Qeyd etmək lazımdır ki, babasil xəstəliyi damar patologiyaları ilə müşahidə olunur, amma hər varikozdan əziyyət çəkən insanda da babasilin olmağı mütləq deyil. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan tibb üzrə fəlsəfə doktoru, cərrah-proktoloq Pərvanə Aydınova deyib. Hemoroid düyünləri normalda hər bir insanda mövcud olan düyünlərdir. Bu düyünlər birləşdirici və damar toxumasından ibarət olan yumşaq yastıqçıqlardır. Ümumiyyətlə qeyd edim ki, hemoroid, yəni babasil xəstəliyi özü bir arxasında damar patologiyası yatan bir xəstəlikdir. Amma hər varikoz xəstəlikdən əziyyət çəkən insanda hemoroid və ya da babasili görmək mümkündürmü? Bu yanlış fikirdir. Düzdür, 80-85% hallarda müraciət edən əksər xəstələrdə hemoroidlə yanaşı digər damar patologiyası, yəni varikoz xəstəliyinə bağlı digər damar patologiyalarda müşahidə etmək olar. Və sizin kişilərdə varikoseli adlanan xəstəlik, qadınlarda kiçik çanaqda, yəni çanaqda gedən damar genişlənmələri, damar patologiyaları müşahidə etmək olur. Ancaq bəzi hallarda xəstədə yalnız hemoroid və yaxud da bərabər kompleks şəkildə də müşahidə etmək olur. Həmçinin həkim qeyd edib ki, hər iki halda varikozdan və babasildən əziyyət çəkən xəstələrin həkim müayinəsindən keçmək vacibdir. Çünki bu xəstəliklər gələcəkdə çox ağır fəsadlar yarada bilər. Qocalmanı sürətləndirən infeksiya aşkar edilib. Malyariya immun hüceyrələrində DNT zədələnməsinə səbəb ola bilər. Bu təsir xroniki xəstəliklərin inkişafına və sürətlənmiş yaşlanmaya kömək edə bilər. Bu barədə American Journal of Human Genetics jurnalında dərc edilən araşdırmada qeyd olunub. Vurğulanıb ki, telomerlər təkrarlanan DNT ardıcıllığının bölgələridir. Onlar xromosomların uclarını bölünmə zamanı zədələnmədən qoruyurlar. Bədəndəki hər hansı bir hüceyrə bölündükdə telomerlər qısalır. Bu proses yaşlandıqca təbii olaraq baş verir. Yeni araşdırmada isə elm adamları Afrikanın etnik cəhətdən müxtəlif bölgələrindən olan Tanzaniya, Bosnava, Efiopiya və Kamerundan olan 1818 yetkin insanın qan hüceyrələrinin DNT-sini təhlil ediblər. Məlum olub ki, malyariya xəstəliyinin yayıldığı ərazilərdə yaşayan insanlarda ağ qan hüceyrələrindəki telomerlər daha qısa olur. Ən qısa olanlar Kamerunlular, ən uzunları isə Bosnavalılar arasında olub. Alimlər qeyd edir ki, telomerlərin qısalmasının səbəbi malyariya zamanı qırmızı qan hüceyrələrinin, yəni eritrosit sitlərin məhv olması ola bilər. Spirtli içki qəbul edən kişilərdə süd vəzləri böyüyə bilər. Buna jinokomastiya da deyilir. Bu fenomenin meydana gəlməsinin əsas səbəbi hormonların balanssızlığı, xüsusən də testosterona nisbətən estrogen hormon səviyyəsinin artmasıdır. Spirtli içkilər həmçinin çəki artmasına səbəb ola bilər ki, bu da jinokomastiyanın inkişafına təkan verən səbəblərdəndir. Süd vəzləri böyüyən kişilər mütləq həkimə müraciət etməlidir. Əks halda bu hal sağlamlıqla bağlı daha ciddi problemlər yarada bilər. Jinokomastiya xüsusi dərmanlar, cərrahi üsul və ya alkoqol istehlakının azaldılması kimi üsullarla da müalicə edilir.
Son vaxtlar Avropada tifal tavaların sağlamlığa vurduğu ciddi zərərləri müzakirə olunur. Fransa bu tavaların kanserogen olduğu səbəbiylə istehsalını və satışını qadağan etməyə hazırlaşır. Mətbəxlərimizdə əsas sayılan tifal tavalarda istifadə edilən molekullar mütəxəssislər tərəfindən 21-ci əsrin ən böyük kimyəvi təhlükəsi kimi təsvir edilir. Fransanın deputatı ekoloq Nicolas Thierry'nin təklif etdiyi tərkibində yapışmayan maddələr olan tavaların qadağan edilməsi haqqında qanun layihəsi bu həftə Milli Parlamentdə səs verməyə qoyulacaq. Fransa hökuməti bildirib ki, əgər bu sahədə qərar veriləcəksə, buna Avropa səviyyəsində baxılmalıdır. Hazırlanan qanun layihəsi tərkibində bu molekullar olan bəzi məhsulların istehsalı, idxalı, ixracı və satışına qadağa qoymaqla əhalinin bu molekullara məruz qalmasını azaltmaq məqsədi daşıyır. İlk olaraq istisnalarla müəyyən məhsullar üçün 2025-ci ilin iyuluna qədər, digərləri üçün isə 2027-ci ilə qədər bu maddələrdən ibarət PFAS istifadəsinin qadağan edilməsi nəzərdə tutulur. Parlamentdə təqdim ediləcək versiya 2026-cı il yanvarın 1-dən təhlükəsizlik və mülki müdafiə mütəxəssisləri üçün qoruyucu geyimlər istisna olmaqla bütün mətbəx qabları, kosmetika, mum məhsulları və tərkibində bu maddələr olan geyimləri qadağan edəcək. 2030-cu il yanvarın 1-nədək bütün tekstil məhsulları da tamamilə qadağan olunacaq. Yeni tədqiqat kabus görməyinizin qarşısını necə ala biləcəyinizi araşdırıb. Amerika Birləşmiş Ştatlarının Texas Universitetinin tədqiqatçıları müəyyən edib ki, insanlar gün ərzində ən azı 60 dəqiqə fiziki fəaliyyətlə məşğul olduqda gecələr daha yaxşı yatır, narahat yuxular görmür. Məşq REM yuxusu adlanan yatma prosesində baş verən yuxu pəncərəsində insanların keçirdikləri vaxtı da azaldır. Bəzi alimlərin fikrincə bu həm də insanların çoxunun kabus gördüyü dövrə təsadüf edir. Alimlər 6 ay ərzində yuxu keyfiyyəti və məşq müddəti ilə bağlı təfərrüatları qeydə almaq üçün 82 iştirakçının ağıllı saat taxmağını xahiş edib. Ürək döyüntüsü və bədən hərəkətləri ilə bağlı məlumatlardan istifadə edərək iştirakçıların hər gecə yuxunun müxtəlif mərhələlərindən nə vaxt keçdiyini və hər gün nə qədər məşq etdiklərini müəyyənləşdiriblər. Tədqiqat Scientific Reports jurnalında dərc olunub.